Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. İTV Xəbərin saat 8-i olan buraxılışını təqdim edirik. Respublika Perinatal Mərkəzində baş verən yanğın nəticəsində yeni doğulmuşların intensiv terapiya şöbəsində müalicə alan 4 uşağın meyidi aşkar olunub. 3 nəfər tüstüdən zəhərlənmə səbəbi ilə kliniki tibbi mərkəzin toksikologiya şöbəsinə yerləşdirilib, vəziyyətləri stabildir. Yanğının söndürülməsi və təxliyə tədbirlərinə Fövqəladə Hallar Nazirliyinin 20 texnikası və 90 nəfərə yaxın canlı qüvvəsi cəlb edilib. Hazırda hadisənin səbəbi araşdırılır. Baş prokurorluğun rəhbər vəzifəli şəxslərinin iştirakı ilə hadisə yerinin müayinəsi aparılıb, eləcə də zəruri və təxirə salınması istintaq hərəkətləri həyata keçirilib. Fakta görə baş prokurorluğun istintaq idarəsində Cinayət Məcəlləsinin 225.3-cü yanğın təhlükəsizliyi qaydalarını pozma, ehtiyatsızlıqdan 2 və ya daha çox şəxsin ölümünə səbəb olduqda və 314.3-cü səhlənkarlıq 2 və ya daha çox şəxsin ölümünə səbəb olduqda maddələri ilə cinayət işi başlanıb. Hazırda istintaq və əməliyyat tədbirləri davam etdirilir. Qızılcaya yoluxan şəxslə təmasda olan hamilələr mütləq həkimə müraciət etməlidirlər və onlara 72 saat ərzində qızılca əleyhinə immunoqlobulin yeridilməlidir. Bu, həm virusa yoluxmanın qarşısını alır, həm də yoluxma baş verərsə onun yüngül keçməsinə şərait yaradır. Bu barədə Səhiyyə Nazirliyi Elmi Tədqiqat Mamalıq və Ginekologiya İnstitutundan məlumat verilib. Bildirilib ki, hamiləlik zamanı qızılca peyvəndi vurdurmaq qəti şəkildə məsləhət görülmür. Əgər 3 ayına qədər hamiləlik dönəmində yoluxublarsa, bu vaxtında hamiləliyin inkişafdan qalması, düşüklərin baş verməsi kimi fəsadlarla nəticələnə bilər. Daha gec, tutaq ki, doğuşa yaxın devirdə əgər bu prosesə, bu infeksiyon prosesə yoluxma baş veribsə, bu hamilələrin doğuşlarını lazım ola bilər ki, təcrid olunmuş, xüsusi izolə olunmuş palatada aparaq və həmin hamiləni körpəsindən ayırırıq və həmin uşaqda da yoxlanılır immunqlobulinlər yoxdursa, ana ilə körpəsi təcrid olunmuş saxlanmağında məsləhət olunur. Yox varsa da ən azı bizim korona infeksiyası dönəmindən, pandemiya dönəmindən də bilirik ki, təcrübəmiz var ki, ana südü ilə uşağı qidalandıra bilər həmin analar, amma maskadan və xüsusi gigiyenik qaydalara əməl etmək şərti ilə. Türkiyənin İzmir şəhərində sərnişin bərəsi idarə etmədən çıxıb. Göyərtəsində 85 sərnişinin olduğu nəqliyyatın limana çırpılmasına səbəb kapitanın halının pisləşməsi olub. Hadisə yerinə dərhal təcili yardım və sahil mühafizəsi qüvvələri cəlb edilib. Yüngül yaralanan 2 nəfərə yerində tibbi xidmət göstərilib. Sərnişinlər təxliyə edilib. Və sonda Amerika Birləşmiş Ştatlarında yağan güclü qar küçələri ağ örpəyə bürüyüb. Görüntüləri şərhsiz təqdim edirik. Bu saatdan da çatdıracağımız xəbərlər bunlar idi. Hələlik.